Aprelin 9-unda Bakıda və Abşeron yarımadasında havanın dəyişkən bulutlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Gecə və səhər bəzi yerlərdə duman olacaq. Cənub-qərb küləyi axşam mülayim şimal-qərb küləyi ilə əvəz olunacaq. Səhər bəzi qərb rayonlarında yağış yağacağı ehtimalı var. Gecə və səhər ayrı-ayrı yerlərdə duman olacaq. Qərb küləyi əsəcək, gündüz arabir güclənəcək. Bakıda və Abşeronda gecə 12-14, gündüz 18-23 dərəcə isti olacaq. Naxçıvan Muxtar Respublikasında gecə 10-15, gündüz 23-28 dərəcə isti olacaq. Yuxarı Qarabağ rayonlarında gecə 7-12, gündüz 15-20 dərəcə isti olacaq. Qazax Gəncə zonasında gecə 9-14, gündüz 23-28 dərəcə isti olacaq. Balakən Zaqatala Quba Xaçmaz zonasında gecə 10-15, gündüz 21-26 dərəcə isti olacaq. Mərkəz Aran rayonlarında gecə 9-14, gündüz 24-29 dərəcə isti olacaq. Cənub bölgəsində də gecə 10-15, gündüz 22-27 dərəcə isti olacaq.